Azərqas Silahsalat Birliği 2021-ci ilin əvvəlindən etibarən həm 1-ci Qarabağ müharibəsinin iştirakçıları, həm də Vətən müharibəsinin qazi və şəhid ailələrinin müraciətlərini qeyd almağa başlayıb. Bununla bağlı müvafiq strukturlarda məsul şəxslər ayrılıb və tərtib olunan tədbirlər proqram əsasında qeyd edilən kateqoriyadan olan insanların qaz təsərrüfatına dair problemlərinin həllinə çalışılır. Bu müraciətlər təmin edilərkən, əgər qazi və şəhid ailəsi yaşadığı küçədə yaxud məhəllədə təbii qazdan istifadə edə bilməyən fərdi yaşayış evləri varsa, birliyin daxili imkanları hesabına həmin ərazidə küçə xətlərinin çəkilməsi də təmin edilir. Bu günlərdə daha bir neçə qazi ailəsinin yaşadığı evlərin qazlaşdırılması yekunlaşıb. Qaz olmadığına görə qış təbiət çətinliyi yaranırdı, odun peçi ilə yola pütər verirdi. Sayğacım olmadığına görə müraciət elədim, mənə köməkli kimi, yəni imkan dairəsində. Sağ olsunlar, həyata keçirildi. Azərqaza müraciət etdim, mən üçün çəkdi qaz tez bir müddətdə. Qurumdan bildirildi ki, Azərqaz Silahsalat Birliyi tərəfindən analoji tədbirlər davamlı olaraq həyata keçirilir.